Ermənistanın 2021-2026-cı illəri əhatə edən dövlət proqramının icrasına dair hökumət iclasında çıxış edən Nikol Paşinyan Azərbaycanla münasibətlərin normallaşmasından söz açıb. Erməni başnazirin sözlərinə görə Azərbaycan enerji və logistika qovşağına çevrilib və onun həm Rusiya, həm də bəzi qərb ölkələri üçün əhəmiyyəti artıb. Məhz bundan sonra Paşinyan sözü hər iki tərəf arasında sülh sazişinin imzalanmasının vacibliyinə gətirib. Təbii ki, yenə də özünə məxsus dolaşıq formada. İndi açıq şəkildə bildirirəm ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tam şəkildə tanıyır. Lakin bu o halda ola bilər ki, Azərbaycan da Ermənistanın 29.800 kvadrat kilometrlik ərazi bütövlüyünü tanısın. Azərbaycanla tezliklə sülh sazişinin imzalanması mümkündür və bunun üçün hər şey etmək lazımdır. Əgər hər iki ölkə bir-birinin ərazi bütövlüyünü və SSRİ vaxtından qalan sərhədlərini açıq şəkildə tanısa və bir-birinə qarşı ərazi iddiası irəli sürməsə, sülh müqaviləsi reallaşacaq. Azərbaycanın enerji və logistika mərkəzinə çevrilməsi, həm də böyük yol qovşağı olan Cənubi Qafqazın digər subyektlərinin, Ermənistan və Gürcüstanın rolunun əhəmiyyəti fonunda regionda sülh və sabitlik Rusiya ilə Qərb arasında konsensusa çevrilə bilər. Paşinyan belə deyib. Bütün qonşularla normal münasibətlərin qurulmasının vacibliyinə də toxunan Paşinyan, tez bir zamanda Türkiyə ilə diplomatik münasibətlərin qurulması və sərhədlərin açılması ilə bağlı niyyətini də gizlətməyib. Rüstəm Mikayılzadə, Nigar Etibar, ATV Xəbər.